Bugün Bakıda Şimal-Cənub Nəqliyyat Dəhlizi üzrə Bakı bəyannaməsi imzalanıb. Bununla bağlı keçirilən tədbirdə həmçinin yaxın bir ay ərzində Rəşt-Astara dəmir yol layihəsi üzrə sazişin hazırlanacağı bildirilib. Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizinin inkişafı ilə bağlı Azərbaycan-Rusiya-İran birinci üç tərəfli görüşün yekunlarına dair Azərbaycan Başnazirinin müavini Şahin Mustafayev, Rusiya Başnazirinin müavini Aleksandr Novak, İranın Yollar və Şəhərsalma Naziri Rüstəm Qasemi imzalayıb. Tərəflər dəhlizin inkişafı kontekstində Azərbaycan, Rusiya və İran ərazilərində nəqliyyat və tranzit məsələlərinin və prosedurların həlli üçün işçi qruplarının yaradılmasının vacibliyini vurğulayıb, bir ay ərzində Rəşt-Astara dəmir yol layihəsi üzrə saziş layihəsini hazırlamaq niyyətini bildiriblər. Sənəddə eyni zamanda İranın Çabahar limanının dəhlizə inteqrasiyası alqışlanıb. Başnazirin müavini Şahin Mustafayev vurğulayıb ki, Azərbaycan, Rusiya və İranla strateji dostluq, siyasi, iqtisadi və mədəni münasibətlərin möhkəmləndirilməsində maraqlıdır. Şübhəsiz ki, dövlət başçılarımızın iki və üç tərəfli görüşləri çoxsaylı məsələlər üzrə inkişafın əsasını qoyur. Şimal, Cənub və Şərq-Qərb nəqliyyat dəhlizlərinin kəsişməsinə yerləşən Azərbaycan, hazırda regionun mühüm nəqliyyat və logistika mərkəzinə çevrilmişdir. Ölkəmizin ərazisindən müxtəlif marşrutlar üzrə yük daşımaların hər il artımı müşahidə edilir. Belə ki, cari ilin 8 ayında dənizlər üzrə tranzit daşımaların həcmi 47%-dən çox artmışdır. Ölkələrimizin iştirakçısı olduğu Şimal-Cənub Nəqliyyat Dəhlizi ən böyük nəqliyyat əməkdaşlığı layihələrindən biridir. Rusiyanın Başnazirinin müavini Aleksandr Novak bildirib ki, Azərbaycan, Rusiya və İran vahid dəmir yol şəbəkəsini inşa etmək niyyətindədir. Biz vahid dəmir yol şəbəkəsinin tikintisini planlaşdırırıq. Bunun tikintisi qərb dəhlizi ilə yük axınını 15% artırmağa imkan verəcək. Həmçinin logistika xidməti və tarif mexanizminin yaradılmasını vacib hesab edirik. Bugün Rusiya, Azərbaycan və İran yüklərinin sadələşdirilmiş daşınması barədə razılıq əldə edilib. Dəhlizin səmərəli işinin təmin olunması məqsədi ilə Rusiya yeni inkişaf mexanizmi hazırlayıb. Biz dövlət başçılarımızın tapşırıqlarına əsasən hərəkət etməliyik və 3 ay ərzində investisiya və maliyyə mənbələrinin müəyyənləşdirməsini planlaşdırırıq. Rusiya Başnazirinin müavini Aleksandr Novak açıqlayıb. Qeyd edək ki, Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizi 2000-ci ildə Sankt-Peterburqda imzalanan Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizi haqqında hökumətlər arası sazişlə yaradılıb. Görüşün yekunu olaraq tərəflər arasında Bakı bəyannaməsi imzalanıb.